Kerbela'dan doymadı. Gördü söllerde ahey su bir yana, kan bir yana. Cenaze kaldı çöllerde, cenaze kaldı günler kabağında. Ele baktı dedi Hüseyin, and ola zaman ölen nenemin canına. Hüseyin and ola kaburgalar sınan neneme, and ola sinesi yaralı neneme, and ola kapı yarasında kalan neneme. Hüseyin benim de adamım olsaydı cenaze bütün kabağımda koymazdım kaldı. Ama neyim sen adamsız am, gerbem ay kardı. Erbeğin akşamıdır ha, elə bil eyleşirsen avanın hereminin kenarında. Elə bil herem abi Abdullah da sağ. Ah Hüseyin kardeşimsan niye bəs bacını dindirmeyizdir? Kim kesip ellerimi hiç bana bildirmeysen ay kardan. Kardeş yaralansa yarasın bacısı bağlı. La ilahe illallah, la ilahe illallah. Kardeş yaralansa yarasın bacısı bağla. Hasret bakıyam yar ve derman evzinde. Ah Hüseyin, kedürem harabe şama, men sal yol azam. Geceler bu nimem orda, bedenime taze can ver. Hüseyin bazının kardeşte gözü yolu, yuxuma gel her demerde. Özümü mene nişan ver ay garda. Ah bir uca de ya Hüseyin. Ya Hüseyin. Ya Hüseyin. Ya Hüseyin. Şeyh Zeynep yavaş yavaş kardeşin Erbeynine, Erbeyn ziyaretine gelin. Zeynep gelir ama başına gara salıbdi. Zeynep gelir ama yüreğin gamlar alıbdi. Zeynep gelir ama elə bil çox qocalıbdi. Nə mənə de gələ gələ, hərdən verir Allah-ı qəssəm səbr Hüseynə. Can çıxmaya salim yetişə qəbr Hüseynə. Uca de ya Hüseyn. Ya Hüseyn. Ya Hüseyn. Ya Hüseyn. Ay, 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 Zeynep gelir ama hala bir kelime danışmur. Kardeşsiz ona dünya beş dolsa yapışmur. Müddetli küsüb nehr-i ferat ile barışmur. La ilahe illallah. Hasret suvahir elenür nimeni gahi. Seslür nenemin oğlu susuz öldü ilahi. Ah Zeynep gelir ama elə bir çox söz vardı.
Hüseyin'də göz var idi. Hər yerdə ki Zeynəb ola, Zəhra öz var idi. Səslə əlimi tut, nənə, ay, nənə, ay, nənə. Səslür əlimi tut, nənə, dil dərdə gəlibdi. Qəbri mənə görsət, gözümə pərdə gəlibdi, ay, nənə. Ya Hüseyin! Ya Hüseyin! Bəh, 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 ya Abdillah, xay, ax, Zeynəb gəlir, amma müjələrdən tökülür əşk, nəm-nəm tökülən əşkə bulutlar apar eyrəş. Əşkin tutan olsa ola şayət dolu bir məşk. Səslür bazımın əşki fəda, əşkü və Əbbas. Dur göz yaşımı cəm elə boş məşkü və Əbbas, Əbəl fəz, dur bazın gəli ay qarda. Zeynəb gəlir amma, o yalan dildə şərər var, qəlbində Hüseynə deməli xatirələr var. Qiymətli necə buxçada soğat səfər var. Nə mənə deyil? Soğat basıb siniyə, can tək gətiribdi, ya Allah. Bir quslu kəfən Yusifə könəh gətiribdi, ya Allah. Ya Hüseyin! Ya Hüseyin! Ya Hüseyin! Ya Hüseyin! Zeynəb gəlir, əşki tökülür göz bulağın. Gəldikcə vurur bu sən mələhlər əyağınla. Ayrı gəyən istəyənlər, əfsus, rüqəyyə səsi gəlmək qucağında. Axı rüqəyyə qaldı xərabələrdə. Hüseyin bu balanı çox istərdi. Xeymədən ayrılanda axır saatindən dedi bacı, tamam balalarım bir tərəfə, Rüqəyyə bir tərəfə. Bacı Rüqəyyəmlə yəlic ol bacı. Bacı balamı sənə tapşırıyam bacı. Oydu Zeynəb Ərbəyin günü gəldi, baxdı qardaşın o pərişan qəbrinə. Elə yana yana ağladı, dedi Hüseyin, belə səndən xəcalətəm, ay qardaş. Hüseyin, balam Rüqəyyə gəlmədi, ay dad, ay dad. Lay lay balam, lay lay. Kərim öləm, balam, lay lay. Ayaqları qabar olan balamlar. Qollarında qəmçi yeri olan balamlar. Ağlur deyir, ey vay, əcəb zindədi Zeynəb. Qardaşdan əbəl fəz kimi şərməndədi Zeynəb. Zeynəb gəlir amma, dolanıb qəlbi kəbabə. Əsgər qəmi qoymayın, baxa bir moculuyab. Dərdin deyə bilsə, çatacaq nober rubabə. Allahu Əkbər, ya Fatimə qəlbində rubabin sözü çoxdur. İstir çəkən az indiyə lay lay,
bala yok diye.